Herkese selamlar dostlarım, nesiniz? Ümidvaram ki yaxşısınız. Bugün sizlerle birlikte ne diyecek? Bugün dostlarım, Free Fire'da gerçek bir elmas harcama videosu ile sizin karşınızdayım. Bu arada da yani 200 elmasımız var qardaş, heç də olmaz, zatı elmas da qardaş. Yani bu arada qaqalar, istəyirəm, burada bir dənə şey var qaqa. Həqiqətən onu sizə göstərmək istəyirəm. Baxın qaqa, bir dəqiqə, hardadır? İndi tapmaq istəyirəm nə yəni onu. Bir dəqiqə. Ha, budur. Baxın indi açılsın, baxın. Baxın, baxın. Budur qaqalar, baxın. Yəni buradan hədiyyələrə girirəm. Baxın, burada bir dənə oğlan paltarı var. Bir dənə qız kostümü var. Bir dənə də qardiyanı var. Bir dənə də lot, yəni şey var da, yəni lot. Tabut. Yəni bir dənə də bu var. Yəni 112 elmas çevirsəm, ya yəni verir də yəni. Hökmən bunlardan verir. Yəni istəyirəm oyunun axırında bunu çevirəm. Yəni oyunun axırında. Yəni videonun axırında çevirəcəm. Və dostlar, gəldik bura. Yəni buradan da qardaş istəyirəm, bu nədir? Yumruq gəlir. Qardaşa bir dəqiqə, bir dəqiqə. Bax, buradan bunu seçirəm. Ya da bir dəqiqə, bunu seçirəm. İnşallah verəcək də qardaş. Bir dənə 9-luq buradan getdik. Qəşəng. Kanalımıza abunə olun, videomuzu bəyənin. Nə oldu? Ürəyim partladı. Dedim çıxdı da sənə. Bu çıxmadı. 9-9 gedirik hələlik. Bir dəqiqə. Bax, bu da 9-u gedək. Bax, Kaykay da çıxsa çox bomba olacaq. Bu da çıxsa qəşəng olacaq. Bu da normaldır yəni. İstəyirəm bu çıxsın. Ya Allah, getdik. Kanalımıza abunə olun, videomuzu bəyənin. Evet, bu nə idi ala? Mənim nə bəxtim var ay qaqa, mənim nə bəxtim var. Ayda. Evan çevirək. Evan çevirək qaqa. Evan çevirmək istəyirəm amma. Oy da, bu da 40 elmasadır. Dostlarım, sizcə hansını çevirək qaqalar? Sizcə hansını çevirək? Bax, ağlıma bir şey gəldi. Ağlıma bir şey gəldi. Gedim qaqaş, yapay zekaya yazım ki, yəni bunu bir dənə taktikasını ver, mən eləyim də. Yəni bu necə çıxar? Bir dəqiqə bunun şəklini çəkim, atım ChatGPT-yə. Gəlirəm bir dəqiqə. Evet dostlarım, qaqalar. Yəni dedim ki, yəni 2 dənə 9-luq çevirdim qaqaş, heç nə vermədi çarxlardan. Dedim gəldim bunu çevirmək istəyirəm. Dedi ki, gir bir dənə eş dərəcəli oyna, ya da BR oyna, ya da yalnız qurt oyna. Bu arada but paltar zadı kuşanda. Mən də dedim eləyim də qaqaş. Mırtlaşırsınız qaqa. Həvəs var qaqaş bizdə. Yalnız qurt oynamaq vaxtıdır qaqa. Giririk şans adamıza. Bəli, bəli, bəli. İndi biraz qaqaş burada dua eləməliyik. Baxın, qaqavız çıxardır da qaqaş. 40 elmasa qaqavız çıxardır. Vsyo. Yəni belə basırsınız, belə eləyirsiniz, belə pis çıxmasın. Yəni mən bunu istəyirəm. Yəni bu çıxsa yəni çox bomba olacaq. Və getdik bura. Bura gəldikdə qaqaş, yenə də çıxırsınız. Başa düşdünüzmü? Bir dənə bəyəni verirsiniz, çıxardırsınız. Bir dənə bəyəni verirsiniz, çıxardırsınız. Bir dənə də bəyəni verirsiniz, çıxardırsınız. Və vsyo. Belə eləyirsiniz. Sonra girirsiniz bura qaqaş. Sonra belə eləyirsiniz. Yəni qaqaş, mən bunu deyirəm, yəni siz də eləyin. Başa düşdünüz? Yəni qaqaş çıxardır, vsyo. Basırsınız buna 2-3 dəfə və çıxırsınız. Sonra girirsiniz bura. Sonra girirsiniz bura. Baba belə eləyirsiniz. Amma yalanca eləyirəm də, yəni siz eləməsəniz də olar. Bəli. Burada bir dənə isim dəyişdirmə kartı var. Belə basırsınız, belə eləyirsiniz. Belə basırsınız, belə eləyirsiniz. Sonra gəlirsiniz belə. Bəli. Girirsiniz bura. Buramı sizə atır bura. Sonra çıxırsınız. Mən nə eləyirəm özüm də bilmirəm. Amma çıxsa siz də yoxlayın. Sonra belə eləyirsiniz. Yenə də gəldiniz bura qaqaş. Belə eləyirsiniz. O belə elədiniz. Və çevirdiniz də qaqaş. Çıxmadı. Mən bilirdim qaqaş, çıxmayacağını bilirdim. Yəni nə bilim qaqaş, çıxmadı. Çıxmadı yala. Pərt oldu ha. İndi gəl bunu yoxlayaq qaqalar. Gəlin bunu yoxlayaq. Yəni bəlkə çıxdı. Bayaqki dediyim şey. İndi onu tapa bilsəm ha. Onu tapa bilsəm qaqaş, çox iş olar. Ah, hardadır bu? Aha, budur deyəsən. Bu nədir? Ay yox deyə qaqa bayaqki şey. Budur. Tapdım. Budur inşallah. Ha, bu nədir? Hə, tapdım budur. Bu səfər tapdıq qaqalar, bəli. Budur, hə. Bax, əgərsə, bax, 112 elmaslığı çevirsəm, əgərsə, bax, oğlan paltarı çıxsa, kanalımıza abunə olursunuz. Video maksimum bir şəkildə bəyəni verirsiniz. 100 bəyəni eləyərsiniz də qardaş bu videonu. Başa düşdünüz? Amma çıxmasa, yəni bilmirəm də qardaş, yenə deyil. Yəni qaqalar, bu arada kənardan çıxdı. O mənim saat izlənməmdə qardaş 18 saat qalıb. 18 saat izləməni doldursaq, yəni qardaş pulu aktiv eləyirik YouTube-da. YouTube bizə pul verir yəni. Yəni bu video məsələn 100 nəfər baxır ya da 50 nəfər baxır. Yəni 50 nəfər bu videoya axıra kimi baxsa, yəni udulacaq. Yəni video sona kimi baxın, kanalımıza abunə olun, videomuzu bəyənin və qardiyan da çıxsa sevinərəm qardaş. Atıram, getdik. Qorxuram da. O, zur paltar deyir qaqa. Səni çeviririk qaqalar. Getdik də. Qorxuram yala, qorxuram. Kanalımıza abunə olun, videomuzu bəyənin. Kanalımıza abunə olun, videomuzu bəyənin. Atdıq. Bu nə eləyir la? 112 elmasım getdi. Bu hamısını bunu verdi. Bunlardan heç birisini vermədi ay qaqa. Mazalanırsan? Ay qaqa, bu martlaşır hə məndə. Ayda. Heyif qaqaş elmasımdan, heyif. Allah haqqı, bəlkə çevirərdim qaqaş bunlardan, uzaqdan. Və bəlkə bunu çevirərdim, alardım. Ayda. Tüh belə verilişi sənə. Tüh belə verilişi. Buna daha sözüm yoxdur. Free Fire qaqaş, sənə deyirəm, əsəbləşirəm. Free Fire'dan qaqaş bizə xeyri gəlməyib. Ancaq başa düşdünüz, yəni sənə sözüm yoxdur ay Free Fire. Başa düşdün ay qaqa. Bu nədir? Bu SVD-ni bu arada alacağım. Qəşəng SVD-dir, yəni bombadır. Bu arada dostlarım kanalımıza abunə olun, videomuzu beğenin. Sağ olun, sevilirsiniz.